وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Sonra Peygamber sallallahu aleyhi ve sellem yenə eləcə ümmətinə evdən çıxarkən bayra bu duanı öyrətmişdi. İrşad etmişdi, yönətmişdi ki, bu duanı edin uca Allaha. Allahümme a'udhu bike en adille ev udalle. Allahım, azmaktan ve azdırılmaktan sənə sığınıram. Ev ezille ev uzelle. Çaşmaktan ve çaşdırılmaktan sənə sığınıram. Ev azlime ev uzleme. Zülüm etmekten ve zülüme məruz kalmaktan sənə sığınıram. Ev ejhele ev yüchel aleyye. Cahil olmaktan ve eləcə də mənə qarşı cahillik edilməsindən sənə sığınıram. Həqiqətən, əziz qardaşlar, əzəmətli dualardır. Və müəllif buyurur ki, bu mübarək dua qulu, mömini qoruyur. Onun üçün bir qaladır. Həm cahillik etməkdən və eləcə də ona qarşı digərlərinin cahillik edilməsindən. Əzəmətli duadır. İnsan bayra çıxanda Peyğəmbərimiz bizə bunu yönəldib, irşad edib. Mömin həm cahil olmaqdan, yəni bu onu göstərir ki, başqalarına qarşı cahil necədir? Yəni cahillik davranışı sanki səfihlikdir da. Yəni o cür rəftardan, o cür müamələdən Allah Subhanahu ve Taala səni qoruyur. Bu dua sayəsində. Yəni həm cahillik etməkdən, eləcə də sənə qarşı cahillik olunmasından. Və bu dua da İmam Əbu Davudun əsərində və həmçinin Tirmizi rəvayət etmişdir, Nəsai rəvayət etmişdir və bu əsrin böyük alimlərindən olan Şeyx Albani, Allah ona rəhmət etsin, bu hədisin, bu rivayətin isnadına səhih demişdir, səhihləşdirmişdir.